Bu gün dünya alimlərinin daha dərindən və geniş bir şəkildə araşdırdığı bitkilərdən biri də boymadərəndir. Onun təsir sferası o qədər genişdir ki, aparılan araşdırmalar yeni-yeni təsir edici maddələrin aşkar olunması və boymadərənin tətbiq sahəsinin genişlənməsi ilə nəticələnir. Avropada, Amerikada və eyni zamanda Azərbaycanda geniş yayılmışdır. Əsasən bağ, bostan sahələrinin ətraflarında daha çox bitir. Azərbaycanda ağ və sarı boymədərən növlərinə daha çox rast gəlinsə də, tibbdə ağ boymədərən tətbiq olunur. Boymədərən otunun tərkibində efirli birləşmələr daha çoxdur. Bunların sayəsində bitki bakterisid və iltihab əleyhinə təsir göstərir. Keyfiyyətli xam malı onun yarpaq və çiçəkləridir. Çiçəklərinin tərkibində efir yağı, mürəkkəb efir, kamfora, qarışqa turşusu və s. var. Tərkibində eyni zamanda qətran, acı və aşı maddələr, vitaminlər, fitonsid və digər maddələr də olur. Bitkinin tərkibində ümumi möhkəmləndirici, iltihab əleyhinə, antiseptik, üzücü və yerli keyləşdirici maddələr var. Boymədərən qan kəsici olduğundan ağciyər, bağırsaq, uşaqlıq, böyrək, burun qanaxmalarında, yanıq, trofik yara, xroniki furunkulyoz və dəri xəstəliklərinin müalicəsində istifadə edilir. Bitki və çiçəkləri qastrit, mədə və 12 barmaq bağırsağın xora xəstəliyində, enterokolit, nefrit, spesifik olmayan kolit, mədə və bağırsağın spazmında çox yaxşı təsir edir. Boymədərən maddələr mübadiləsini normallaşdırır, hipertoniya, ateroskleroz və piylənmə zamanı əvəz edilməz bitkidir. Bu bitkinin qəbulu qanda trombositləri artırır. Tromboz zamanı qəbulu yol verilməzdir. Qanın laxtalanmasını artırdığından antiallergik xüsusiyyətinə görə diatez, eksema, qızıl yel və bronxial asma xəstəliklərində müvəffəqiyyətlə istifadə edilir. Nevrozlarda, süd vəzinin iltihabında, qıc olma və qusma hallarında olduqca faydalıdır. Boymadərənin tərkibindəki acı maddələr dəridə parazitlik edən mikroorqanizmlərə qarşı öldürücü təsir göstərir. Bunun üçün 50 qram boymadərən xam malı 500 ml suda dəmlənir və ilıq şəkildə tənziflə bütün bədənə sürtülür. Bu prosedura dəridə olan parazitləri məhv edir, pis qoxuları aradan qaldırır və dərini təravətləndirir. Dəmləməsi böyük qan dövranı pozulmalarında faydalıdır. Əl və ayaqlarda olan soyuqluğu və üşütməni aradan qaldırır. Eyni zamanda ürək bulanma və göz xəstəliyi olan konyuktivitdə də istifadə olunur. Bütün iltihabi xəstəliklərdə sulu dəmləməsi daxilə qəbul olunur. Təbabətdə qan kəsici, kolit, mədə və 12 barmaq bağırsaq xorası zamanı bakterisid təsirə malikdir. Xalq təbabətində isə qan kəsici, yara sağaldıcı, malyariya, böyrək daşı və qaraciyər xəstəlikləri zamanı təyin edilir. Bu bitki həm də dərman, ədviyyat, dekorativ və bal verən bitki kimi də tanınır. Qadın xəstəliklərində istifadəsi. Uşaqlıq yolundan iltihabi axıntıların və uşaqlıq boynu eroziyalarının müalicəsində istifadə olunur. Bu məqsədlə boymədərən dəmləməsi və ya 10%-li sulu dəmləməsi həm daxilə qəbul olunur, həm də uşaqlıq yolu şırınqa şəklində yuyulur. Menopauza dövründəki sıxıntıları aradan götürmək üçün dəmləməsi istifadə olunur. Qadın cinsiyyət sistemi ilə bağlı bütün iltihabi xəstəliklərdə dəmləməsi tətbiq edilir. Dəri xəstəliklərində istifadəsi. Boymədərənin tərkibindəki acı maddələr dəridə parazitlik edən mikroorqanizmlərə qarşı öldürücü təsir göstərir. 50 qram boymədərən 500 ml suda dəmlənir və ilıq şəkildə tənziflə bütün bədənə sürtülür. Yaxud 200 qram bitki 3 litr suda dəmlənir, hamam vannasına doldurulmuş isti suya əlavə edilir və 20 dəqiqə vanna qəbul edilir. Belə prosedur dəridə olan parazitləri məhv edir, pis qoxuları aradan qaldırır və dərini təravətləndirir. Qida borusu iltihabında, gastrit, kolit, qeyri-spesifik bağırsaq xorası kimi xəstəliklərində boymədərən çayının qəbulu iltihab əleyhinə vasitə kimi əla nəticələr verir. Xəstələri uzun sürən hormonal müalicədən uzaq tutmaq üçün çox effektiv, həm də yan təsirləri olmayan bir vasitədir. Qeyri-spesifik bağırsaq xoralarında bir hissə boymədərən, bir hissə gülümbahar, bir hissə quşəbbəyi bitkilərinin qarışığından hazırlanmış çay daha yaxşı nəticə verir. Tərkibi efirlərlə zəngin olduğundan çox təsirli yel qovucu və köp əleyhinə vasitə hesab olunur.
qurd xəstəliklərində istifadəsi. Boyma dərənin 10%-li dəmlənməsi qurd qovucu kimi içilir. Bu məqsədlə bir həftə müddətində gündə 3 dəfə yeməkdən əvvəl 1 stəkan dəmləmə içilir. Bronxitdə istifadəsi 200 qram boyma dərən otu üyüdülərək toz halına salınır. Üzərinə yarım kilogram bal əlavə olunub məcun hazırlanır. Bu məcundan gündə 3 dəfə 1 çay qaşığı yeməkdən əvvəl yeyilir. Səpkilərdə və sızanaqlarda istifadəsi 1 xörək qaşığı boyma dərən 1 stəkan suda dəmlənilir, soyudulur. Səpki yerləri gündə 4-5 dəfə dəmləmədə isladılmış pambıqla silinir. Demodex gənələrinə öldürücü təsir göstərir. Bu nisbətdə hazırlanmış dəmləmə yaraların müalicəsində də effektlidir. Boyma dərən otunun dəmləməsi böyük qan dövranı pozulmalarında da faydalıdır. Bütün iltihabi xəstəliklərdə sulu dəmləməsi daxilə qəbul olunur. Hazırlanması isə belədir. 2 çay qaşığı bitki xammalı 250 ml qaynar suda 15 dəqiqə ərzində dəmləyərək gündə 2 fincan qəbul etmək məqsədə uyğundur. Xaricə tətbiqi zamanı 3 xörək qaşığı bitki 1,5 2 stəkan qaynar suda dəmlənilir. Öd, mədə və bağırsaq xəstəlikləri zamanı 20 qram boyma dərən, 50 qram çoban yastığı və 50 qram nanə ilə birlikdə dəmlənilməklə qəbul edilir. Bəzi xarici ölkələrdə yağ və ət məhsullarının hazırlanmasında boyma dərəndən geniş istifadə edilir. Xalq və ənənəvi təbabətdə qaraciyər, podaqra, revmatizm, limfa vəzlərinin vərəmi zamanı istifadə edilir. Eyni zamanda qıc olmalar, irinli yaralar, anemiya, ağciyər xəstəliklərində də müvəffəqiyyətlə tətbiq edilir. Lakin hamiləlikdə isə əks göstərişdir.